dili dili. Haydi dili dili. Haydi dili dili. Evlerinin dalı mermer kayası. Haydi dili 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 dilaver. Hacam kofun kızıl gül butası. Haydi dili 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 dilaver. Benim yarım ürkek ceylan babası. Hüseyin, hər birinizi salamlayırıq, bayramınız mübarək. Çox gözəl ifadə, əhval ruhiyyəmizi bir az da qaldırdınız, təbrik edirik. O qədər əyləndik, həqiqətən. Çox, siz oxuyurdunuz, biz arxada həm rəqs edirdik, həm əl çalırdıq. Bir sözlə, gözəl bir səhər açırıq, davam edirik. Mirişi təbrik edirəm, bütün qrup üzvlərini, xanımları təbrik edirəm, buyurun. Çox sağ olun, gözəl bayramımız olan Novruz bayramı münasibətilə təbrik edirik. Çox sağ olun, mən sənin bu təbrik edirəm, qrupun rəhbəri də, dəyərli xanımımız, buyurun, siz də çatdırasınız. İlk öncə salamlayıram sizləri və bütün Azərbaycanı salamlayıram və bu gözəl bayram münasibəti ilə bütün Azərbaycanı təbrik edirəm. Çox sağ olun. Bu, ümumiyyətlə, siz özünüz də, bax, bizim bu mədəniyyətimizi, bizim bu ənənələrimizi ki, yaşadırsınız. Mən körpə idim, sizin mahnılarınızla böyümüşəm. Evdə anam da mütəmadi olaraq həmişə deyirdi ki, halay qrupu var, çox gözəl bir qrupdur. Özümüz də bax, sizin mahnılarınızı ifa edib, rəqs edirdik, təşəkkür edirik. Mən də sevinirəm ki, bəzən qruplar olur ki, yaş gedir, köhnə mahnılar ifa edirlər, 30-40 ilin əvvəl. Amma siz yeni mahnılar, yeni proyektlər edirsiniz. Yeni ruhlar verirsiniz. Yəni, yeni yanaşmalarla, bunun özü gözəldir. İnşallah bu proyektlər davam eləyəcək. Mürik müəllimlə gözəl layihəmiz var. İki
iki mahnı üzərində işləyirik. İnşallah Meriç müəllim də özü bu barədə məlumatlar verəcək. Bundan sonra davam eləyəcək. Yəqin ki, siz də dünyanı gəzirsiniz. Bəli, Alay Folklor Xalq Kollektivi. 1956-cı ildə mənim anam, SSR Mədəniyyət Alatçısı Ümürbağan xanım Cəbiyeva tərəfindən bünövrəsi qoyulub. 1956-cı ildə. 56-cı ildə. Bünövrəsi qoyulub. 56-cı ildə ilk baxış olub Mahmudavar kənd klubunda. O vaxtı klub olub. Gözəl bəstəkar Qəmbər Hüseynli və rəqqəs Əlbaba Abdullayev tərəfindən Mahmudavar kənd klubunda bu kollektivə baxış olubdu. Və elə həmən ili də onları Bakı şəhərində keçirilən tələbələrin və gənclərin festivalına dəvət ediblər və onlar festivalda 8 nəfər iştirak ediblər və 8-i də festivalın həm nişanına, medalına layiq görülüblər, həm də diplomuna layiq görülüblər. Demək, 68 ildir ki, bu qrup fəaliyyət göstərir. Sözü gedən solistlər arasında ən çoxdan, belə deyək, illər baxımından fəaliyyət göstərənlər kimlərdir? Demək olar ki, biz hamımız çoxdan fəaliyyət göstəririk, amma ən yaşlısı Həlimə xanımdır burada. Allah can sağlığı versin. Neçə ildən buradasınız, Həlimə xanım? Yəni, o subay vaxtından elə bil ki, yəni subay vaxtından halayda iştirak edib. Amma biz hamımız çoxdan, məsəl üçün, halaydayıq. Mənim uşaqlıq illərim halayla keçib, mən səhnədə büyüdüm və halayla büyüdüm. Meriç, necə oldu ki, bax, bu layihə işinizi gördü və bu ideya haradan gəldi? Tofiq bəy, siz musiqiçi olduğunuz üçün bilirəm ki, bu çətinlikləri də siz gözəl bilirsiniz, hər hansı bir əsərin ərsiyə gəlməsində. Siz bilirsiniz ki, Lənkəran Aslan Regional Mədəniyyət İdarəsinin Halay Folklor Xalq Kollektividir. Mən də orada çalışdığım üçün, həm də müğənni fəaliyyəti ilə məşğul olduğum üçün bir neçə müddətdə artıq gördüm ki, halayın gözəl musiqiləri var. Özüm bir müğənni kimi mən istəyirdim ki, bu gözəl kollektivdən mənim də bir ifam olsun. Həm də ki, folklor musiqilərimizdən bizim bölgəyə xas olan, əsasən Cənub bölgəsinə xas olan musiqilərdən olsun. Mən Nataman xanım bu halayın rəhbəri ilə bu barədə danışdım. Hətta bizim rəhbəri də təkid edir ki, Miriş, artıq gecikirsən bir musiqi halayla hazırlamalsan. Və biz belə qərara gəldik ki, biz dili-dili dilavərdən başlayaq inşallah və axarı olaraq davam edək. Gəlin, mən sizə bir ideya verim. Artıq bugün premiera oldu. Sizin kollektivə daha bir obraz qoşuldu. Kosa. Niyə Kosanı götürməyəsiniz? Elə bilirsə, unutmuşum sən bir yerdə oxusun, oynasın. Ay, Miriş, mənə bax. Kosa, yumurta düşdü. Kosa, yumurta düşdü. Yürəyindən imiş, ey? Ay, Miriş. Mənə bahar qızı lazımdır. Bu qızlardan birini mənə verərsən. Yox, yox, bizim sənə veriləsi qızımız yoxdur. Biz kösəyə qız vermiyoruz. Mən özüm topşaram. Bunlar görürsən. Bax, bax, heç kösəyə arvadı varsam. Akşı, akşı, akşı. Onun əri var. Sən bizim onun hər yoldaşı var. Belə hərəkətlər eləmə bil. Mən kösalıq eləmək istədim. Elə eləmə, bu verilişdən çıxanda səni qapıda gözləsinlər. Bilirsən də necə başa gələr də? Yaxşı, ay Miriş, yaxşı. Sən oxumağında ol, oynamağında ol. Ondan Miriş oxusun, kösa sürüşsün. Sizə uğurlar arz edirik. Bu gözəl kollektivə, halaya, Miriş sizə və layihələriniz davamlı olsun. Yeni mahnılar, yeni nəğmələr və biz sizinlə davam eləyəcəyik. Sağolaşmırıq. Biz siz danışdınız 50-60-cı illərdən. Bizim o illərlə bağlı gözəl bir rubrikamız var, Qızıl Fond. Amma bu dəfə deyəsən 80-ci illərdən. Biz bir qədər əvvəl bundan öncəki verilişlərimizin birində 60-cı illərdə Bakıdan necə Novruz bayramı keçirir? Bax, bununla bağlı video kadrları paylaşmışdıq Qızıl Fondun nəzində. Bugün isə 80-ci illərə gedəcək. Baxaq, görək 80-ci illərdə artıq Bakı Novruzu necə keçirir?